Tofiq Kazımov, görkəmli rejissor, aktyor, pedagog. Azərbaycanda lirik psixoloji teatr məktəbinin yaranması onun adı ilə bağlıdır. Tofiq Kazımovun quruluş verdiyi tamaşalarda 20-ci əsrin hərəkət və təfəkkür sürəti, qlobal ictimai və siyasi proseslərin ritmi, insanların həyat tərzinin dinamikasını görmək mümkündür. Sənətkarın 100 illiyini qeyd etmək üçün Türksoy Beynəlxalq Türk Mədəniyyəti Təşkilatı, Azərbaycan Mədəniyyət Nazirliyi və ölkəmizin Ankaradakı səfirliyi Türkiyənin paytaxtında tədbir təşkil etdilər. Mərasim Tofiq Kazımovun quruluş verdiyi tamaşaların fotoşəkillərindən ibarət sərgiyə baxışla başladı. Bu fotoların hər biri rejissorun sənət yolundan xəbər verirdi. Daha sonra tədbirdə çıxış edən Türksoyun baş katibi Sultan Rızayev, Azərbaycanın Ankaradakı səfiri Rəşad Məmmədov və digər tədbir iştirakçıları sənətkarın yaradıcılığı haqqında danışdılar. Türkiyə və Azərbaycanın tanınmış sənət adamları Tofiq Kazımovun teatrın inkişafındakı xidmətlərindən söz açdılar. Tevfik Kazımov'un tiyatro düşüncesinin, eserlerinin ürettiği bütün o büyük poetika çalışmasının Türk tiyatrosu açısından Türk dilinde yayınlanması gerektiğini, çalışmalarının bizim rejisörlük öğrencileri tarafından anlaşılması gerektiğini özellikle düşünüyorum. Türk dünyasının novatörü, tiyatr novatörü, yani adı Sovet tiyatr tarihine sadece nadir sənətkarlar siyasına düşmüş Tofiq Kazımov'un yüzilliğinin burada Türkiye'de geçirilmesi Türksoy tarafından buranın tiyatr adamlarının da Azerbaycan tiyatr tarihiyle, Azerbaycan tiyatr yönetmen rejissörlük tarihiyle, onun haliyle, onun aurasıyla tanışmasına büyük yarar verir. Ümumiyyətlə, medeniyet bütün Türk dünyasını birleştirir. Tədbirdə görkəmli rejissora həsr olunan sənətli filmdə nümayiş olundu. Yalçın Tahiroğlu, Xəyalə Quliyeva, Gülnaz Hacıyeva, Mədəniyyət Xəbərləri.